Hazreti Mevlana deyir ki, insan nə cürdüsə də o cür qəlblərdə özünə yer tapar. Allahıma şükürlər olsun ki, Allah gözəl insanların gözəl qəlbində mənə yer eləyib. Mevlana'nın bir güzel sözü de var, deyir ki, eğer her yerde olmak isteyen bir arzun varsa da özüne mesken kalpleri seç. Onlar her yerde olur. Ben Allah'tan o kalplere varlık arzuluyorum. O kalplere iman gücü arzuluyorum. Allah o kalpleri var eylesin. İman dolu eylesin. Zikir dolu eylesin. Şükür dolu eylesin. Kardeş, senin beni seven kalbine kurban olarım. Allah qalbini var eləsin. Allah o istəyini, o həvəsini var eləsin. Rast ki çağırdınız rəhmətli Rasim Kərimlinin bir uzun şeirini deyəcəm. Bizim ağır elin, mübarək elin, müqəddəs elin, gözəl şairinin bir şeirini deyəcəm. Deyir ki, ürək dindirəndə yazıram ancaq, könül açmayanda sözüm yazmıram. Qəm qüssə ömrümün yaraşığıdır, mən bu dərdə necə dözüm yazmıram. Ulamaq sevmirəm yapalaq kimi, dəyəndə dəyirəm şafalaq kimi, yoxları yox kimi, dağı dağ kimi, yaxşı seçməyəndə gözüm yazmıram. Muğamım, devletim, varım, sazımdır. Sözlerim mənamdır, xoş avazımdır. Qafiyə düzümü kimə lazımdır? Yoxdursa alovum, közüm yazmıram. Ətirli qəlblərdən ətir alıram. Torpaqdan səxavət, xətir alıram. Hünərdən, qeyrətdən sətir alıram. Mən şeir yazıram, düzüm yazmıram. Dəva mı, dərman mı buyurub həkim? Niyə sənətin başına turp həkim? Niyə cəfəng yazım, xəcalət çəkim? Niyə qara olsun üzüm yazmıram? Arsızlar yolun azır utanmır. Ayaqlar altını qazır utanmır. Dussuzlar nə gəldi yazır utanmır. Görürəm ki çatmır düzüm yazmıram. Gülün gül, qanqalın qanqal adı var. Balı hamı sevir, üçünkü dadı var. Aya, bizə elimizin ehtimadı var. Nə üçün əhdimi pozum yazmıram. Hər kəs piyadasa elin gözündə, təxsiri günahı görsün özündə. Ucuz qiyməti var ucuz sözündə, sədəqə nəyimə lazım yazmıram. Şeir deryaları çoxdur elimin, həmişə gözü toxdur elimin, damladan umusu yoxdur elimin, acı mı, şirin mi yozum yazmıram. Hünərsiz, qeyrətsiz neymət olar mı? Hünərsiz, zəhmətsiz neymət olar mı? Barsız ağaca da hörmət olar mı? Ay, hədə qorxu ilə də şöhrət olar mı? Mən kimin ağzını pusum yazmıram. Günəş məramı ilə ayılmıramsa, bahar havası tək yayılmıramsa, vurğunlar varisi sayılmıramsa, yaxşısı budur ki susum yazmıram. Allah o böyük üstata rəhmət eləsin. Bir daha bu toyumuzu mübarək eləsin. Allah kirvə Ramizin canına dəyməsin ki, o büyün xaqalımdan seçdiyi insanların arasında bana da yer eləyib. Gəlmişik, burada da bu gözəl xalqla görüşdük. Valla, hamınızı öpürəm, bağrıma basıram. Allah sizi var eləsin, qardaş, Allah səni var eləsin. Allah canın sağ eləsin, canın sağ olsun, hörmətli ol, öpürəm qəlbin. Allah bir daha mübarək eləsin, çox sağ olun. Sağ olun.